Salam, Real İnterviu efirdədir. Bugün Azərbaycanın böyük şairinin doğum günüdür. O şair ki, onun hər misrasında bir həyat fəlsəfəsi var. Onun hər misrası bir bəşəri missiya daşıyır. Söhbət Azərbaycanın xalq şairi Ramiz Rövşəndən gedir. Və ad günü münasibətilə biz Ramiz müəllimlə bağlantı qurduq və onunla hazırda söhbətləşəcəyik. Ramiz müəllim, hər vaxtınız xeyir. Abad istəyir. Ramiz müəllim, əvvəla sizi təbrik edirik yeni doğum gününüz münasibətilə və sizə can sağlığı arzu edirik. Sağ olun, sağ olun. Ramiz müəllim, amma bu doğum günləri əsr şairlər üçün bir başqa hadisədir məncə. Necə izah edərdiniz bunu? Mən o fikirdəyəm ki, hər şair dəfələrlə doğulur da. Hər onu ilk dəfə oxuyan oxucu ilə təzədən doğulur şair. Mən elə bilirəm yəni. Hər oxucu üçün, şair oxucu üçün yazır və hər oxucu ilə, hər təzə oxucu ilə şair təzədən doğulur. Mənim düşüncəm elə. Aha. Ramiz müəllim, bax biz sizlə bir neçə vaxt bundan əvvəl elə Real TV-də söhbətləşmişdik. Qubadlı işğaldan azad olunan Ərəfədə. Onda hələ azad olunma barədə məlumat yox idi. Və siz anonsunu vermişdiniz ki, azad olunandan sonra biz yenidən görüşəcəyik Real TV-də. İndi bu müasir dünyanın bizə verdiyi imkanlarla biz bu cür görüşürük. Nə deyə bilərsiniz? Hansı əlavələriniz ola bilər? Yəni sizin o vətəniniz, doğub torpağınız da azad olundu və o hissləri istəyərdim bir daha bölüşəsiz. Mən sizə deyim ki, yəni bu izah deyil, sözə gəlməyən hisslərdir. Çox yəni hisslər çox rəngarəngdir və yəni nəzir sizə deyim, yəni o qədər ki, həsrət çəkilib uzun illər boyu. Və mən o da sizə bu dəfələrən dedim və gördüyüm hadisələr var son günlərdə də. İnsanlar var ki, o boyda həsrətə dözmüşlər, sevincə dözə bilməyənlər var. Belə, yəni bu hadisə, yəni görün nə boyda bir hadisədir və nə boyda bir sevinçdir ki, o həsrətdən üzülən ürəklər var ki, bu sevinci artıq dözə bilmir. Yəni dünyadan gedənlər var, sevinc içində yəni. Çox, yəni... Bilirsiniz, o torpaqların qayıtmağı, mən lap ilk hadisələrə başlayandan dedim, biz təkcə torpaqlarımızı işğaldan azad eləmirik. Biz həm də o torpaqların həsrətindən, xifətindən azad olmuruq, təkcə həm də xəcalətindən azad olduq. Böyük bir içimizdə olan çox böyük bir sıxıntıdan mələ bilirəm ki, bir xalq kimi, hətta bir dövlət kimi azad olduq. Yəni, bizi sıxırdı o, böyük bir sıxıntı idi və ondan azad olduq. Mən yəni elə bilir ki, biografiyamızın təzə səhifəsi başlayır da, mən elə bilirəm. Və mən elə bilirəm ki, bunu dəfələrlə deməkdən yorulmuram. Bu qələbədən sonra Azərbaycanın bizim bir millət kimi də, dövlət kimi də intibahımız, bir milli intibah başlanacaq. Mən inanıram buna. Mən inanıram buna. Mən demirəm ki, biz başqa bir xalq olduq. Amma biz özümüzü tanıdıq da. Və tanıdıqsan da, sizə deyim ki, mən elə bilirəm ki, özümüzü sevdik və sevməyə də haqqımız var özümüz. Ramiz müəllim, bu yaşınız, yəni həm torpaqlarımızın işğaldan azad edilməsi, həm yaşınız, yəni elə bilir ki, bu tarixlər arasında da bir çox yaxın olmasa da, haradasa bir məsafə var, yaxın olan bir qədər məsafə var və daha bir məlumatı istərdim bölüşüm sizinlə, siz daha doğrusu bunu bilirsiniz, bu işin içindəsiniz. Cənab Prezident sizə mənzil hədiyə etdi, səhv etmiriksə bu yaşınız münasibəti ilə. Bu haqda nə deyə bilərsiniz? Mən sizə deyim ki, mən gözlənilməz hədiyələr həmişə xoşdur, amma mən elə biləm ki, mənzil də təbii ki, insanı sevindirən bir xəbərdir. Amma mən elə biləm ki, mənim bu ad günümə ən böyük hədiyə o Qarabağ, o torpaqların qayıtmağıdır və o torpaqların qayıtmağını da, o hədiyəni də mənə başda Ali Baş Komandan olmaqla Azərbaycan ordusu, Azərbaycan əskərləri. Elə o hədiyəni mənə qarşıladı. O, ən böyük hədiyəmiz odur. Mənzilə görə, yəni bir şəxsi, əgər bu mənim, təbii ki, mənim bu sənətimə verilən hörmətdir, mənim verilən qiymətdir, mən onu təşəkkür edirəm ona görə. Amma yenə deyirəm ki, hamımıza ən böyük hədiyə Qarabağ torpağıdır. Ən böyük hədiyə o torpaqla azad olan Qarabağımızdır. Ən böyük hədiyə. Bu hədiyə görə də, ən böyük təşəkkürümüz bu hədiyə görədir. Ali Baş Komandan başda olmaqla bütün Azərbaycan ordusuna. Ramiz müəllim, siz ənənəvi şair deyilsiniz. Yəni, ənənəvi başa düşülən misralar, ilk baxışdan, necə deyim, həzm edilən misralar yazmırsınız. Sizin hər bir misranızda, bayaq da mən qeyd etdim ki, bir həyat fəlsəfəsi, bir bəşərilik missiyası var. Bəs nəyə görə, belə deyək, sizin
yazılarınız, sizin şiirlərinizə oxucular hətta üzərindən illər keçsə də belə elə bil acdılar. Bu insanların həyat fəlsəfəsini hər dəfə yenilənmələrindən irəli gəlir, yoxsa insanın özünü dərk etməsindən irəli gəlir. Nə ilə bağlıdır bu? Bilirsiniz, mən elə fikirdəyim ki, yəni insan yazanda, təbii ki, şair yazanda oxucu haqqında düşünmür. Bu təbiidir. İnsan özünü ifadə edir. Amma sən özünü səmimi ifadə elədiksən, sənin hisslərin, sənin duyğuların minlərlə, milyonlarla insanların hissi ilə, duyğusu ilə səsləşir də. İnsanlar sənin şeirlərində əgər özlərini tapmasalar, onlar səni sevməzlər. Bu şeirə də aiddir, nəsrə də aiddir, kinoya də aiddir, bəlkə musiqiyə hamısına aiddir. Yəni bu ikili sənətlər ki var, yəni şair, oxucu, bəstəkar, dinləyici, rejissor, aktor, tamaşaçı. Bu ikili sənətdə təbii ki, ikincilər birinciləri təsdiqləyir də və o nə qədər ki o səninlə səsləşirsə o qədərdir. Yəni bu doğmalıq mənə gəlir, ondan gəlir. Çünki nəsil-nəsil insanlar dəyişir axı. Mənim oxucularım bir neçə nəsil artıq oxucularım var da mənim. Və o nəsil-nəsil dəyişən oxucular da mahiyyət etibarilə deməli səndə özlərini tapırlar da. Zaman nə qədər keçsə də insanlar zahirən nə qədər dəyişsələr də, amma o hisslər, o insanların daxili aləmi onlar mənə gəlir ki, o qədər də dəyişmir. Yəni, eyni situasiyalarda insanlar eyni hissləri keçirirlər. Və o şairdəki o situasiyalara əgər səmimi yazırsa, insanlar yəni sənin şeirlərinin təkcə oxucusu olmurlar, həm də iştirakçısı olurlar. O situasiyalarda özlərini görürlər. Ona görə şeirlər sevilir. Hansı əsərinizə, hansı misralarınıza görə peşmansız bugün bir şair olaraq? Sizə deyim ki, peşman olduğum misralar yoxdur. Yəni, çünki o vaxt peşman olardım ki, hansı misralarım qeyri-səmimi olaydı. Yəni, ürəyimdən olmayan nəyisə yazaydım. Amma təbii ki, elə şeylər var ki, düşünürəm ki, yəni, yazmaya da bilərdim. Elə şey var ki, düşünürəm, başqa cür yazardım. Yəni, biraz, elə şey var ki, biraz hansısa misralarımda mənə, xüsusən cavanlıq şeylərimə aiddir də. Amma, yəni, nələrsə, heç nəyi yəni, dəyişmək, fikrim də yoxdur. Yəni, həyat, hər şey səmimi olub mənim həyatımda. Yəni, mən o fikirdəyim ki, mən bir də bir söz demişdim ki, insan səmimi olmalıdır və insan səmimi olduqca, öz həyatını səmimi yaşadıqca, hətta səhvlər olursa da, insan öz səhvlərinin əziyyətini çəkməlidir. Və o gündən ki, sən səmimi deyilsən və sən öz duyğularınla yaşamırsan, yəni səni kimlərsə aparan var, nələ hansı ideologiyalarasa belə deyək də arud olursan, orada insanlar başqadır. Mən elə biləm ki, səmimiyyət insanın ən böyük qoruyucusudur. Ən böyük, özünə səmimiyyət. Yəni özünə səmimiyyət ən böyük qoruyucusudur. Mən o düşüncə deyəm. Ona görə belə, xüsusilə belə peşman olduğum elə bir şeyim yoxdur. Ramiz müəllim, belə deyək ki, hansı əsərinizi, hansı şeirinizi ən şah əsər hesab edirsiniz? Yəni, hamısı təbii ki, biri-birindən fərqlidir. Amma sizin üçün bir özəlliyi var o şeirin. Hansısa bir əlamətdar hadisə ilə mi deyim, tarixlə mi deyim? Və o şeir həmişə sizin elə bilin ki, yaddaşı bir kimlik kartınızdır, belə deyək. Bu illər ərzində. Sizə deyim ki, mən məxsusi bir şeirimi ayrə bilmək, elə biləm, ayrıca o bir şeirlərimin xətrinə dəyər. Yəni onlar, amma təbii ki, mənə doğma şeylərim hamısı, yəni mənimdir, mənə doğma da o şeylər, yazdığım şeylər. Amma elə şeylər var ki, onların yazılışı ilə bağlı, yəni biografik hansısa məqamlar var, o məqamlarla bağlı. Məsələn, tutaq ki, İlan Balaz şeiri mənə bir cür doğmadı, oğlumun gözləri şeiri başqa cür doğmadı. Yəni o şeirlərin yazdığım anlar ki var, yəni elə şeylərim var ki, onları nə vaxt necə yazmışam yadımda deyil. Yəni, şeir yadımdadır. Amma elə şeylər var ki, onları yazdığım anlar yadımdadır. Yəni, o şeylər mənə daha doğmadı. Yəni, daha doğmadı. Yəni, yəni, o atmosfer yadımdadır. Ona görə mənə doğma şeylər. Yəni, ancaq bu mənada doğmadı. Yəni, deyən bərəm ki, bu şeir ona görə mənə doğmadı ki, bu da özümü daha yaxşı ifadə eləmişəm, bu birisində yox. Onun üçün bütün şeirlərdə insan, belə deyək də, öz istədiyini ala bilmir. Yəni, mən o düşüncə deyəm. Mən elə biləm ki, heç bir şair, yəni şeir düşüncədən varağa gələnəcən xeyli itkilər olur. Yəni, bu bir mənalıdır, bu mənim kəşfim deyil. Ona görə də, yəni, baxır, heç bir şeirdən %100 razı qalmaq mümkün deyil. Müəllifin özü haqqındadır, özümə bağlı deyirəm. Sənə elə gəlir ki, nəsə qaldı və hətta bəzən adam elə gəlir ki, ən yaxşısı qaldı. Ən nəyi demək istəyirsə, ən demək istədiyin qaldı. Amma yəqin ki, elə deyil də.
Bu narazılıq mən deyərdim də, bu bəlkə də bu insanı yenə yazmağa vadar edir də, hər dəfə sanki o deyə bilmədiyini deyəcəksən. Bugündən baxanda Ramiz müəllim, dəyişmək istədiyiniz misralar var mı? Bax, deyirsiniz ki, qane eləmir. Yəni, bu hamıda belədir. 100%-lik misra yoxdur. Bəs bugündən baxanda, bax, bugünkü doğum günündən baxanda Ramiz Rövşən nəyi dəyişərdi öz misralarında? Nələri dəyişmək istəyərdi? Mən sizə deyim ki, bugündən baxanda mənim, bilirsiniz də, yəni bu gizli deyil də, mən şeirlərimi yandırmışam bir neçə dəfə. Aha, bəli. Yəni, o şeirlər ki, günah şeirlər də olmuyor, günah məndə olub. Yəni, mənə elə gəlib ki, bu şeirlər də elə anlar olur insanın həyatında ki, xüsusən cavanlıqda sənə şeir də sənə təskini verə bilmir də. Elə biləm səhvdir. Mən elə biləm ki, şeirləri yandırmaq olmaz. Amma o yanmış şeirlərdən sonra oğlum mənim, deyəsən, 60 yaşımda tapdı bir xeyrisin, yanmış şeirlərdən. Və baxdım, siz məndə nəyisə düzəltmək hissi heç vaxt olmayıb cavanlıq şeirlərimə. Bilirsiniz, yəni onda elə düşünmüşəm. Nəyisə bəlkə ixtisar eləmək həvəsim olar. Yəni mənə artıq görünən şeylər ola bilər. Amma ki, nəyisə düzəldim, nəyisə bəlkə başqa cür yazdım. Bilirsiniz, zaman dəyişib axı. Sən bugünkü Ramizlə tutaq ki, 25 yaşındakı, 23 yaşındakı Ramiz tam başqadır axı. Başqadır. Təbii ki, mənim təcrübəm çoxdur. Çox şeylərə mən daha soyuqqanlı baxıram. Bu soyuqqanlılığı müdriklikdə saya bilərsiniz. Amma elə də soyuqqanlı baxıram. Amma kim deyir ki, şeir soyuqqanlı olmalıdır? Bəlkə mən bu vaxt, indi bəlkə də onu daha o cür emosional yazmazdım hansısa şeiri. Amma o zamanın ifadəsidir, o yaşın ifadəsidir. Necə insan zahirən dəyişir zamanla. O cürdə insan daxilən də müəyyən mənada dəyişir də. Mənim indi kitabım olacaq, Köhnə Qorxular. Bu yeni kitabım. O kitabda 60-cı, 70-ci illər şeirlərimdə var. İndiyəcən kitabımda çap olunmayan. Və 90-cı, 2000-ci illər şeirlərimdə var. Onları da mən çox elə çap eləməmişdim, yeni şeirlərim. Onda baxacaqsınız onlarına. Yəni ki, sonra indiki şeirlərim daha sakitdir. Mən belə fərqi bunda görürəm. Daha nisbətən daha sakitdir. Amma səmimiyyət məmlən onda da var, indi də var da. Bilirsiniz, rəssamlar var da, bilirsiniz də, başlayır sonra əsərlər üzərində işləməyə, rəsm əsərlər üzərində. Elə bilir ki, hansısa rəng çatmır, hansısa rəng onu təmin eləmir. Amma başa düşmür ki, elə rəssamların əksəriyyəti ona başa düşmür ki, məsələ problem əsərdə deyil, problem onun gözündədir. Gözü işıqdan düşüb, dəyişib, rənglər onun baxışı dəyişib. Rənglər dəyişmir, rənglər həmindir. Eyni şey sözə şeirə də aiddir də. Sənin müəyyən bir yaşla sənin baxışın dəyişir. Amma o yaşında sən ifadə edəmsənsə, o şeir mən bilən, o şeirə dəyməyə, əl vurmağa dəyməz. Nə elə bilən. Ramiz müəllim, sizin adınız uzun illərdir, elə bugünə qədər Azərbaycan kinematografında da gedir. Redaktor, senarist kimi. Ümumiyyətlə, bəzən deyirlər ki, şairanəlik, yəni poetika bütövlükdə kinoya mane olur. Sizin bax bu kino həvəsinizə, peşəkar kino yaradıcılığınıza şairliyiniz mane olubmu, yoxsa əksinə kömək eləyib bu illərdə? Mən sizə deyim ki, mənim müəllimim Tarkovski, Andrey Tarkovski, mən dahi rejissor sayıram mən onu. Andrey Tarkovski deyirdi ki, kino ən çox şeirə yaxındır. Tarkovskinin dediyi ifadə mənim heç yadımdan çıxmaz. Bilirsiniz, kino, bizə hamı yerə gəlir ki, kino daha çox harasa povestə yaxındır, yəni də əhvalat danışmaq mənasında, yaxud da teatra yaxındır, yəni situasiyaların teatrda olan mənzərə, diyaloglar. Amma mahiyyət etibarilə kino görümü başqadır. Dünyanın kinematografik baxış dünyaya tamamilə fərqlidir. Və mən şair olmağım mənə heç vaxt mane olmuyor. Çünki şairliyin əsas şərtlərindən biri də ümumiləşdirməyə bacarmaqdır. Yəni, ən konkret bir detaldan, konkret bir situasiyadan ümumiləşdirmə yaratmaq. Yəni, bir taliyyənin fonunda milyonlarla taliyyə ifadə eləmək. Mən bilən, kinoda da bu söhbət əgər böyük sənət əsərlərlə gedirsə, kinoda da bu vacib şərtlərdən biridir. İkincisi, mən sizə, deyəsən, bir söhbətdə demişdim, belə, yəni, çəkilməyən bir söhbətdə. Bilirsiniz, 20-ci əsr çox fərqli əsrdir. Əgər unutmamışsa, 20-ci əsrin əvvəli Azərbaycanda bir teatr bumu yaşandı. Teatr bumu. Və ədəbiyyat elədir ki, xüsusən poeziya, o istər-istəməz zamanla işlədir. Zamanla işlədir. Və bizdə teatr estetikasını poeziya gətirən birinci şair Müzəffər Sabirdir. Ömrdə nə bir piyes yazmışdı, bəlkə heç teatrla görməmişdi. Sabirin
bütün şehirleri sanki bir aktörün tamaşasıdır. Yani ben Füzuli ile Sabir ile ikisi de bağlı bir fikrimi demiştim ki, eğer Füzuli bütün dünyanın özünden kesilip, İstil olsun, Leğrisi olsun, Mecnun olsun, hamısı, İbn-i Salam'ı, ne bileyim, Seba yerine kadar, Şam'a kadar, hamısı Füzuli'dir. Ama Sabir bütün dünyadan kesip, bütün insanlardan kesip, Füzuli hamısına öz şeklini verirse, Sabir hamısının şeklini almağı bacarırdı. Bu iki şair tam birbirinin eksidir ve ikisi de dahi şairlerdir. Yani ben 20. əsr Azərbaycan poeziyasında iki, belə deyək də, inqilab sözündən xoşum gəlmir, iki reformator, iki poeziyanı içəridən keyfiyyətlə dəyişən şair tanıyıram. Birincisi şübhəsi Mirzə Əfər Sabirdir, ikincisi şübhəsi Rəsul Rzadır. Yəni poeziyanı, Azərbaycan poeziyasını içəridən keyfiyyətlə dəyişən şairlərdir. Amma Sabirlə bağlı dediyim budur ki, Sabir farklı olaraq teatr estetikasını amma gətirdi poeziyaya. 20. əsrin ikinci yarısı, düzdür, belə əvvəl başlasa da, bu audiovizual dünyadır. Kinonun, kinematografın böyük bir dünyanı tutmağı və ümumiyyətlə audiovizual mədəniyyət, televiziyalar, bütün bunlar hamısı artıq kompüterə gəldi, çıxdı. Mən, yəni, qəribədir ki, mən bunu bir sebebə demişəm, amma hələ o yanaşmanı görmürəm şehirlərimə. Mənim senarist olmağımın poeziyama təsiri budur ki, mənim şehirlərimdə kinematografik baxış çox güclüdür. Kinematografik başlanğıc güclüdür. Mən situasiyaları yazıram. Mən təkcə hissləri yox, o hissləri doğuran situasiyaları yazıram. Bəli. Və ona görə də sənin oxuyan oxucu həmin situasiyada özünü görür. Yəni, sizə mənim şehirlərimi yada salsanız onu görəcəksiniz. Yəni, kino estetikası mənim şehirlərimdə kifayə qədər çoxdur. Ümumiyyətlə, zamanla şehirlər çox bağlıdır. Bir filosofun bir fikriyyət yadınlaşılmaz. Təsəvvür edin, elmlə götürün. 19-cu əsrin ən məşhur rəqsi vals idi, düzdür mü? Amma 19-cu əsrdə də birisi də Kopernik nəzəriyyəsi idi. Yer günəş öz ətrafında fırlanır, öz oxu və günəş ətrafında fırlanır. Və eyni mənzərə də rəqslərdə var idi. 20-ci əsr kvant nəzəriyyəsi, qırıq dalğalar və baxın eyni Michael Jackson yanınıza salın, başqalarını yanınıza salın. Eyni şeylər də rəqslərdə, hətta rəqsdə, sənət də, ədəbiyyat da, elm də, bunlar hamısı işçədir. Yəni bütün həqiqət burdadır, hamısı işçədir. Və mənə gəlir ki, mənim senarist olmağım mənim şairimə mani olmayıb. İki tərəfdən də maddi cəhətdən də dayaq olub mənə. Mənim senarilərim məni şair kimi daha azad yaşamağa və şehri heç bir vaxt vasitə kimi baxmamağa imkan yaradır mənim. Və nəhayət, Ramiz müəllim, son olaraq şair Ramiz Rövşən bu yaşında özünə nə arzu eləyər? Amma tam səmimi və... Mən sizə tam səmimi deyim ki, mən bir söhbətimdə demişdim bir-iki dəfə. Demişdim ki, çox görmək istədiyim, istədiyim şeylər var. Xüsusən nəvələrimi böyüməyini görmək istəyərim. Yəni, görmək istəyərdim. Amma həmişə də deyəndə də deyirdim ki, amma bir arzu var, o arzu deyəndə deyirdim ki, mən çox istəyərdim səmimi səslənsin. Və o arzum da o idi ki, o torpaqların azad olmağını görəm. Yəni, bu mənim içimdə olan ən böyük arzum, yəni nəvələrimi böyüməyini görməklə yanaşı, ən böyük arzum torpaqların azad olmağını görməkdir. Və o arzuma mən yetdim, yetmişəm o arzuma. Amma indi o torpaqları görməyin arzusu var məndə. Gəzmək. Allah qoş, elə bilirəm ki, mən təkrar çıxmasın, amma bayaq da dedim, deməli, elə bir məclis olmazdı ki, hansısa ad günümüzdə ki, müddət deməyək ki, inşallah gələnli bunu Qubatlıda keçirək, ya Şuşada keçirək, belə bir... Amma bir xəyal, arzu da deyirdik, xəyal kimi bir şeydir. Amma indi Allah şu realdır, tam realdır da bu, hə? Və elə bilirəm ki, gələnli Allah qoysa, Qubatlıda... Mən bir ad günü Qubatlıda keçirəcəyəm və o imkanı da olacaq Allah qoysa. Bundan da böyük xoşbəli olabilir. Ramiz müəllim, təşəkkür edirik. Təşəkkür edirik belə maraqlı fikirlərinizi Real TV-nin tamaşaçıları ilə bölüşdüyünüz üçün və... Sağ olun. Bir daha sizə can sağlığı, uzun ömür arzuluyuruq, təbrik edirik və yeni mənzilinizə mübarək olsun deyirik. Sağ olun, sağ olun, təşəkkür edirəm, sağ olun. Təşəkkür edirik. Sağ olun. Real intervyunun qonağı Azərbaycanın xalq şairi Ramiz Rövşən idi. Salamat qalın.